Mən, mən baba oğlu oğlan 2008-ci ildə Lənkəran rayonu Lüväsər bələdiyyəsinə şəcidr kimi özünü təqdim edən Mərdan Nəsirova 2300 manat pul verdim, 6 sot həyətinin torpağını almaqdan ötürürəm. Mərdan Nəsirov həmin torpağı mənə göstərdi. Mən həmin torpağı çaparl etdim və müxtəlif sənədləri də mənə verdi ə payız fəsillərində getdim, hardasa noyabr ayında. Həmin yer üçün ə, müxtəlif meyvə ağacları yetişdim. Və hə, gedib gördüm çəpər sökülüb, hə, başqa bir adam burada ev inşa edir. Soruşdum, axı bu torpaq mənimdir, mənim sənədlərim razılaşdırdı. Mən də sənədlərimi gətirdim. O da gördüm həmin adamın səyahət etmiş. Həmin adam ə, Salih adında adam, İbrahim. Salih və İbrahim qardaşlarının. Mənə dedilər ki, bu bizim qədim sənətimiz. Bu adam Daim burada dalaldüzüklə məşğul olur ki, ə, hard qıraq adamlara gətirib o torpaqları satır, pulunu alır, saxta kağızlar verir onlara, sənətlərini. Sonradan mən Mərdan Nəsirə bildirdim ki, Mərdan Nəsir, "Bəs bu nə işdir? Sən mənə bu yeri göstərmirsən, sənət vermirsən." Başqası burada şey deyir. "Mən ə, sənin haqqında şikayət edirəm." Mərdan Nəsir konkret olaraq mənə bildirdi ki, "Hara istəsən getiş qayət elə. Mən bu işi elə bilirsən, səndən aldığın pulu özün təkbaşına yemişəm." Kimə şikayət edəsən? Heç kimə heç nə edə bilməzsən. Hansı ki, elə Mərdan Nəsirovun dediyi kimi də oldu. O vaxtdan rayonun prokuroruna, icra başçısına şikayətlər edirəm, şikayətlərə baxılmır, araşdırılmır. Respublika prezident aparatına şikayətlər yazıram, şikayətlər göndərilir, lakin rayon icra hakimiyyətinə orada da baxılmır. İcra başçısının qəbulunda olmuşam. Göstəriş verib ki, məsələ həll olsun. Hansı ki, məsələ həllinin də tapmır. Rayonun prokurorunun qəbulunda dəfələrlə olmuşam. Respublika prokuroruna Yüzlərlə şikayətlər yazmışam. Heç bir arayışdırma aparılmır. Şikayətlər Lənkəranə göndərilir. Lənkəran rayon prokurorluğu da bu şikayətlərə baxılmır. Milli Məclisə şikayət edirəm, Milli Məclisə şikayətə baxılmır. Hara gedir bu şikayətlər bilinmir. Ona görə də mən sizdən xahiş edirəm ki, bu barada mən Rəsulqa prezidentindən köməyim istəyirəm ki, ədalətli bir qərar olsun. Mənim ona verdiyim pul mənə qaytarılsın. Və bu dələdüzlükdə məşhur olan Mərdan Nəsir haqqında ölkə götürülsün. Bunu sizdən xahiş edirəm mən. Hal-hazırda mənim ona verdiyim 14 ildir pulum batıb. Hansı ki bankdan adam pul götürəndə 100 manat borc alanda nə qədər gündən-gündən faiz gəlir onun üstünə. Axı biz Azərbaycan vətəndaşıyıq. Azərbaycan Respublikasının prezidenti dəfələrlə bayan edir ki, Azərbaycan Respublikasının vətəndaşına hər yerdə hörmət olunmalıdır. Amma daxildə, Lənkərdə bu hörmət yoxdur. Dələduz məmurların zülmünə tuş gəlirik biz. Xahiş edirik, bu barədə ədalətli qərar verilsin. Şikayətlərim Lənkəran rayon prokurorluğuna və dələtçilər icra hakimiyyəti araşdırmasının artıq heç onların üstə göndərilməsin. Ona görə onlar şirkətə baxmırlar. Onlar yalnız dələtçilər məmuru müdafiə edirlər. Təşəkkür edirəm, çox sağ olun.